bildiğiniz hala gelmişsiniz. Ama ben size kısaca size bu mekan hakkında bir məlumat veririm. Bura Azerbaycan'ın en büyük, en önde olan nəşriyatlarından birinin binasıdır. Bu nəşriyatın adı Qanun Nəşriyatıdır. Qanun Nəşriyatı Azerbaycan'da, belki de dünyada nadir nəşriyatlardan biridir ki, her gün bir ve bir neçə yeni kitab çap edilir. Mən bu büyük işi gördüyünə göre bu belə deyək də, çok lazımlı, değerli bir işi gördüyünə göre bu günləri burada bak özü də hələ ki ayaq üstə durum. Mən istəyirəm Qanun Nəşriyyatının təsisçisi, bizim hamımızın dostumuz, kitab adam dediğimiz Şahbaz Qudaoğlu'nu bir alqışlayalım. Çok sağ olun. Kısaca deyim ki, bu yer ki var ki bura gəlmişsiniz, burada bir teatr binasıdır. Bu teatrın adı M teatrdır. M teatr, yəni mənim teatrım bile. Orada da girəndə belki oxuduz yazılıb, mənim teatrım, sənin teatrım. Bura kim gəlirsə, bu teatr olur onunki. Bu teatrda hər həftənin 5-ci, 6-cı bazar günləri tamaşa göstərilir. Bu da yenə qanun nəşriyyatının yardımı və təsisçiliyi ilə mümkün olur. Bu günləri isə biz bura çox əlahiddə bir məclisə yığışmışıq. Baxın, bu kitabın müəllifi sizin də hamınızın tanıdığınız və sevə-sevə oxuduğunuz. Onu da deyim ki, bu kitabı siz burada foyədə əldə edə bilərsiniz və sonda müəllifin imzası və mərasimi keçiriləcək. Siz o kitabı onun şəxsən öz imzası ilə bugün bu görüşdən evinizə apara bilərsiniz. İndi isə icazə verin, mən sizin alqışlarınızla bu kitabın müəllifini, bizim görkəmli yazarımızı, Elca Atalını bura dəvət edin. Xoş gəlmişsiniz. Mən sizə yardımcı olun. Buyurun. Keçin, əyləşin. Bu tədbirin təşkilatçısı var burada, Leyla xanım. Sənin sözün var mı, Leyla xanım? Yox, xoş gəlmişsiniz. Çox sağ olun. Onda belə deyək. Bizim qabaqcadan planladığımız məsələlər var və çalışacaq ki, onların hamısını eləyək. Və sadəcə olaraq demək istəyirik ki, əgər bu görüşün müəyyən bir məqamlarında gönlünüzdən hansısa bir söz soruşmaq, hansısa bir məsələni bir daha müəllifə müraciətlə bildirmək istəsəz, burada siz azadsınız. Bu günləri biz bir məclis-i ünsə insanların bir kitab ətrafında düşüncəsini paylaşmasına yığışmışız. Və çox istəyərdik ki, siz də müəlliflə bərabər bu tədbirin həm iştirakçısına çevriləsiniz. Sağ olun, hamınıza xoş seyirlər arzuluyorum. Təşəkkür edirəm ki, dəvətimi qəbul etmisiniz. Buradakı insanları demək olar ki, fərdi şəkildə 99% tanıyıram, tanımadırlarım da yəqin ki, kitab işinə yığışırlar. Əslində, mən eyvanlarda da verirdim ki, bütün Azərbaycan sevdallarını dəvət edirəm. Çünki amacımız budur, vətən tövbəşdir. Əvvəla hər kəsi Çərşənbə bayramı münasibəti ilə təbrik edirəm. O çərşənbəsidir. Arzu edirəm ki, bütün dərdləriniz, problemləriniz bu odda yansın, aydınlığa çıxsın və bahar bayramını dərdsiz, sərsiz qarşılayasınız. Biz də onun içində, şəxsən mənim də onun içində. Bugün mənim üçün böyük bir gündür. Yəni ki, mətbuatında sizlərə aydındır. Artıq 12 üzərində işlədiyim bir roman üzə çıxdı. Biraz mənfi notlarla başlamaq istəməli. Romanın lap birinci hekayəti çıxandan bugünə qədər çox hədə-qorxulara rast gəldim. Amma bu məni qorxutmadı, çünki qorxu duyğusunu öldürmüşdüm. Bəlkə də qorxu duyğusunu öldürməyin özü də adamda nəsə, elə bir hiss
hissiyat itirir adam. Qəribədir. O təzyiqlər gəldikcə mən daha çox yazmaq istəyirdim. İnanın bəzən 24 saat yorulmadan işləyirdim. Yanıma yuxu düşmürdüm. Başa düşürdüm ki, əgər bu əsərin ortaya çıxmasından qorxurlarsa, demək yazıb ortaya qoymaq lazım. Söndür hələlik. Bu haqda çox uzun danışmaq istəmirəm. Mən əvvəla kitabın birinci oxucusu, demək olar ki, mənim qədər zəhmət çəkən, çox böyük zəhmət çəkən illərin dostu və hətta deyərdim ki, 20-dən artıq kitabın redaktoru olan Respublikanın əməkdar jurnalisti Əntiqə xanım qonağı dəvət etmək istəyirəm. Yəni, ilk təəssüratını əsər üzərində necə işləyib, onları danışdım, bizlərlə bölüşdüm və sonra keçərik əsərin mərzinə. Salam, abcanım. Düz demir, bunda ot çərşənməlidir, polça bəzənməlidir, aş dəmlənməlidir, hər evdə şam yanmalıdır. Amma biz onları buraxıb bugün bu kitabın işlığına gəlmiş, bu kitabın şamı yandırmağa gəlmiş. Əslində, şamı yandırmış bir kitabdır. Yəni, mən burada Elucanı təşkil eləmişəm. Yəni, Elucanı buradakılar mənə elə gəlir ki, hamısı tanıyır. 18 ildir mühacir həyatı yaşayır, amma 18 ilin bəlkə olan bütün bir saniyəsi də vətənsiz keçməyən bir xanımdır. Biz onunla 30 ildən yuxarı yol gəlmişik. Və ilk tanışlığımı bir cümlənə deyəcəyim, çox danışmayacağım. Və mən ana qəzetində redaktor olanda gəldik, Kürtkan qəzeti alıb. Fəlsəfi miniyyətür janrının barisi Azərbaycanda deyərdim ki, gətirdi, dedi, balaca-balaca yazılarım var. Dedim, qoy get. Getdi, oxudun, tutdu yazıları məni. Mən bütün həftəlik qəzet edib verirdim və o yazıları həmişə böyük kanararlar yazırdım. Səhifələrdən çox. Biz əməkdaşlıq elədik, belə davam elədik. Və onun qələmini tanıyan bir adam kimi mənə də maraqlı idi ki, yəni, onsuz da mən bu kitabı oxuyacağım. Qoy elə oxuyum, redaktor oxuyum, ondan sonra bir də oxuyaram. Kitab ağır bir kitabdır. Həqiqətən, mənim əlimdə də özü də bilir, açmaq döyücü mənim, 45 gecik döyücü, 350 nəfər döyücünün kitabı var. Onu əlimin açmasıyla biraz sələdim, kitablara dedim, döyücüyüm. İki dəfə oxudum bunu, yəni gecə baş görkəcədə, 5-ə qədə oxudum, əlim klaviyyatlar belə getdi, belə səhətdi, belə elədi, dözmədim. Bir də oxudum, dedim, yenə də göz-gözdən gibi və Eluca ilə da mütəmadi danışılır. Yəni, bu cümlədə bu belədir, Eluca. Burada bu belədir, burada bunu ne üçün verirsən, burada bu budur. Hər səkimiz o qədər sığırdır, gecədə bu belədir. Oxucudum ağlayıram, redaktor kimi, cümlələri düzəldirəm. Burada bunu belədir, Eluca razılaşır. Yerəm, burada bunlarımız üstə gəl, orada. Aspar da vardır, o yıxıdan sonra o müəllimə ki, biz nə qədər azadlaşırıq, biz nə qədər istədiyimizi deyə bilirik. Burada müəllimə bir kəlməni demək üçün uşaqlar beşi bir-birinə kitab götürürlər və nəhayət o müəllimə yaxalanır. O, onlar da övladlarının qabağında eylənir. Valideynin övladın qabağında. Dedim, ayır oca, sən o müəlliməyə qırmızı toftanı ona görə giydirdin ki, onu edam edəndə ki, qan töküləcək, uşaqları fikirləşməsin ki, analarının qanıdır, paltarın qırmızısıdır. Bir valla o aklıma gəlməmişdi, amma çox maraqlı bir. Bəlkə ola bizim müəllimə onu düşürmüşdür. Çox ağır kitabdır. Yəni, inşallah ki, bu kitabın ideyaları cücərir, qalxmaq lazımdır, biraz möhkəmlənməyi lazımdır. Yəni, bu kitabı bilirəm ki, oxuyanlar oxucu kimi də ziyalı kimi dərk edirlər. Yəni, ağır bir əsər, amma yenə də deyirəm ki, böyük cəsarət əsərdir. Buna görə Elocaya ölüm hökmü orada kəsilir, ölüm hökmü xəbərim var bundan. Yəni ki, hər anı təhlükəlidir və mən bu nəşriyyatın redaktoruna, həmkarımıza, Şahbaz müəllimə də təşəkkür edirəm ki, böyük cəsarətdir. Həqiqətən bu kitabın hər səhifəsindən qan da o dərəcədə, yəni tariximiz var burada, siyasət var burada, bölünməyimiz var burada, insanlarımızın çəkdiyi o tabutda gələn
gənclər var, işıqlı gənclər var, aldadıb bilərsiniz, gəzdik, qocalar aldadıb. Yəni, işgəncənin ən ağır formaları, biz qocalda da gördük, ermənilər də gördük, nə olsun, biri paç etmək olsun, insanlar etmək olsun, ona dəndər bir gedib, çox hamısı əsəldir. Mən təbii edirəm, rəfiqəmi, yəni həmkarımı, dostumu, bacımı təbrik edirəm. Yəni ki, nə eləmişi, yəni ki, vətən gələcəyimiz üçün eləmişik, Azərbaycanın bir dövrü üçün eləmişik, heç də peşman deyilik, bundan sonra da bərabər yürüyəcəyik və bundan sonra da bilirəm ki, davamı gələcək və mən yenə də onun polisi olmağa can atacağım, təbrik edirəm. Mən Elif Cattalı, yazar, İsveçdə yaşayıram, 26 kitabın müəllifiyəm, evliyəm, bir qızım var, Elifca Atalı. Elifca adını mənə əqidəmə görə Asif ata verdi, Atalı isə ata yolunun davamçısı olduğu üçün onun şərəfinə daşıyıram, Atalı ideyasının daşıyıcısı. Müstəqil Azərbaycan Respublikasının Neftçala bölgəsində doğulmuşam və orta təhsilimi də Neftçala rayonunun Xolqaraqaşlı kəndində almışam. Sondakı təhsilim isə, yəni ali təhsilim Bakı Dövlət Universitetində olub və sonra da elə bu universitetdə elmi işimi davam elətdirmişəm. Elifca xanım, biz burada kəsirik, siz buyurun, davam edin. Yaradıcılığa 12 yaşından başlamışam. İlk şiirimi yadıma gəlir ki, mart ayında yazdım. Atam da şiir yazırdı, yəni bir şair kimi tanınırdı. İlk şiirimi yazdım və bir gecə atama verdim. Oxudu, dedi, şiir deyil, amma nəyisə bənziyir. Bir çəkdə, o zaman düşünürdüm ki, yəni şiirdə bir əsər yaratmışam. Amma atamın şeiri sevməməsi, yəni mənim yazdığım şeiri sevməməsi məni sanki göydən yerə çırpdı. Mənim şeir saydığımı atam şeir deyil dedi, nəyisə bənziyir, nəyə bənzədiyini hələ də aydınlaşdıra bilmirəm. 10 il şeir yazdım, sonra Bakı Dövlət Universitetinin tələbəsi oldum və kənddən Bakıya köçərkən şeirlərimi bir səfər çantasına yığdım, evimizin zirzəmisinə qoydum. Birinci kursda oxuyarkən Ən Şirin Şey adlı bir hekayə yazdım və hekayə o zamanın məşhur olan Ulduz Ədəbi Dərbisində çap olundu. Və bundan sonra ruhlandım. İstədim gedim 10 illik yaradıcılığımı bir də gözdən keçirim. Onlarla bağlı olan o xatirələr, duyğular, Məndə belə bir hal yaratmışdı ki, onların əsasında bir nəsr əsəri yazım. Çünki o şeylər gerçəkdən atam dediyi kimi nəyəsə bənziyirdi. Lakin bugün də etiraf edim ki, oradakı hissləri, duyğuları, sonraki əsərlərimdə yaşaya bilmədi. Bəlkə də ilkinlikdir, ilkinliklə bağlı olan hər şey gözəl olur. Bəli, 10 ildən sonra nəsrə keçdim. İlk hekayəmi yazdım, sonra hekayələr silsiləsi, sonra 1993-cü ilin aprel ayının 4-də ilk təsəffü bədii miniatürümü yaratdım. Hekayə yazdığım zamanda Asif ata bunu oxudu. Dedi ki, səndə konkretlik var, yeni bir janr yarat. Çox düşündüm. Hər dəfə Asif ata məndən soruşurdu, yaratdım mı? Deyirdim ki, yox. Amma bir dəfə dedim ki, ata mənə inanırmı? Dedi ki, ata sənə inanır qızım. Dedim, inanırsa, deməli, mən bunu yaradacaqım. İlk fəlsəfi bədii miniatürümü yazdım, aqibət. Düzdür, mən ona esse adı vermişdim. Sonra da ata dedi ki, artıq bu essedir, sən öz janrını yaratdın. Bu janrdan şeirin, nəzmin, nizamı, şeiriyyəti, konkretliyi, halı və esse. Janrı ikisi birləşir, ikisinin qovşağı. 2005-ci ildə ilk kitabım Adamdan Üstün çap olundu. Və bugün ona yaxın janrda hekayə, fəlsəfi bədii miniatür, esse, etüdlər, bəzən də şeir
roman, piyes janrında əsərlər yazıb. Buyurun, buyurun. Mən bir balaca əsər haqqında məlumat vermək istəyirəm. Deməli, sözsüz ki, oxuyanda özünüz daha yaxşı görəcəksiniz. Bəlkə də elə şeylər var ki, mən onu deyə bilməyəcəm. 4 hissədən ibarətdir. Əslində, 4 kitabdır. İnqilabın travması, 3 vəl, 3 tələb, qanlı orkestr və həyatı tabutda axtaranlar. Deməli, əsər özü, kompozisiya Qarabağın üzərində qurulub. Bilirsiniz ki, bu məşhur Səməd Behrənginin əsəridir. Orada əslində təsadüf və zəruriyyət məsələsi də üzə çıxır. Ola bilsin ki, bugün biz və dünya uşaq ədəbiyyatı Qarabağsız qalaydı. Amma sırf bir təsadüf bu əsərin çapına yol açır. Əsər içində bu haqda yazmışam, amma istəmirəm, yəni deyim, biraz o sənədlərə keçmişəm, necə bu uşaq arvarının təşkil etdiyi mədəniyyət ədəbiyyat komissiyasından keçə bilir. Buna solçu damğası vururlar, şaha qarşıdır bu əsəri yazmaqla, amma sonradan Fərəh buna izin verir, çap olunur və çap olunduqdan sonra bir artlayış olur. Bu haqda içərisində yazmışam və əsəri də bununla başlamışam, Qarabağlı. Qara bizdə şərq aləmində biraz belə, necə deyim, yaxşı qarşılanmır, amma Türkdə isə Qara böyük, güc, qüvvət deməkdir. Mən onun ikinci tərəfi, yəni türkçülük baxımından mahiyyətini götürdüm və akvaridumun xırda Qarabağlıların çıxıb böyük dəryaya can atmasını, o saxta balıqlar var, dəryada böyük balıqlar, mişar dişli balıqlar, onların dişinin altından çıxır. Yəni, bu özü bir romanda qırmızı xətti, azadlığı göstərir. Əsərin sonunda mutasiya uğramış inqilab hissəsində müntəziri, Komeyninin varisi Komeyniyə etiraz məktubu yazır. Yəni, 10 ildən sonra, 88-ci ildə ki, 30 min insanı 3 ay ərzində edam edirlər, kütləvi edamlar və bu zaman etiraz məktubu yazır. Yazanda orada göstərir ki, indiki Xamneyi, yəni müntəziri varis olmur Xamneyi keçir, Xamneyi və biz ikimiz dəryada olan böyük Akullanın qarnında özünə yer axtaran kirkə balıqlarıyıq. Bu, elə bil ki, əsərin haradasa mahiyyətini açır. Bunlar özlərini kirkə balığı sayırlar. Amma bizim o qara balıqlar böyük dəryaya üzə bilir. Üzə bilmək üçün cəsarət lazımdır. Üzə bilmək üçün özünə güvən lazımdır. Bu, əsərin qəhrəmanında var idi və ona görə də o balaca qara balıqları bəsləyirdi, onlar artırdı. Ya, bu rəndəri siz özünüz görəcəksiniz. Əntiqə xanım da müəyyən mənada dedi, onlar qorxu altında necə bu kitabı yayırlar. Və əsərin ikinci kitabından, yəni ikinci hissəsindən danışmaq istərdim, 3 və 3 tələb. Bununla bağlı çox suallar alıram. Yəni, tarixçilər də mənə mesajlar göndərirlər ki, siz iddia edirsiniz, inqilabı Komeyni etmədi, Ağ Ev etdi. Bəli, mən bu fikrin üzərində dururam. İnqilab elə o deyil ki, ideyanı ortalığa atırsan, həyata keçirirsən. Düzdür, bizdən qabaq ki, filosoflar dahilər deyiblər, inqilabın ideyasını müdürçülər ortalığa atır, pionirlər. O canından keçənlər onu həyata keçirir, cüvəllaqlar, yəni fırıldaqçılar qəhrələnir. Bütün inqilablarda belə olur. İstər Fransa Burja inqilabı, istərsə Böyük Oktyabr Sosialist inqilabı və yaxud sol İslam inqilabı. Hamısı belə olur, bu artıq bir xəttdir. Amma keçək, nədən mən iddia edirəm ki, bunu Xomeyni etmədi. Siz təsəvvür edin ki, molla nə edir? Bütün günü oturur və əlində təsbih zikr edir. Zikr etmək təkrarlardır.
Ama inqilabın psixologiyasında bir şey var ki, sən olanla razılaşmırsan, dağıdırsan, birinci dağıtmaq mərhələsidir, yandı. İkinci isə geridən qurmaqdır, yeni bir şey qoyursan ortalığa, götürək bilir, cəmiyyət qoyursan ortalığa. Amma molla beyni bunu etməyə qadir deyildi, çünki zikirlər idi. Və ikinci hissədə, üç və üç tərəfdə, Ağ Evinə Xomeyninin məktublaşmalarını göstərmişəm və yəqin ki, kitabın arxasında oxumusunuz. Biraz öncə Valerian Zimmermanın, Valerian Zimmerman deməli Fransadakı Amerika səfirliyinin siyasi müşaviri idi. Xomeyni ilə Amerika prezidentinin məktublarını o Fransa səfirliyinə gəlirdi məktublar, o gətirirdi deməli Parisdə otelə. Gəzdiysə deməli, İslam inqilabından sonra İranın birinci xarici işlər naziri uzun müddət, həkim idi ixtisası, amma uzun müddət Amerikada yaşamışdı, Xomeyni onu geri çağırdı və onun məktublarını fars dilinə ingilis dilinə çevirdi. Yəni, bu iki adam var, orada Paçdalyon rolunu oynayırlar, əsərdə də bunların obrazını göstərmişəm Paçdalyon kimi. Deyir ki, biraz öncə Valerian Zimmermanın gətirdiyi məktubu İmam Xomeyni acgözlüklə qoxlayıb, Ağ Evin plan B-sindən Türkiyəyə gəlir, bağırdı. Gəzdi, dini ananı tərqin etdi. Sadəcə ciyərlərinə Parisin sərin payız havası doldu. O dərk etmədi ki, Xomeyni kimi məktubun iyini duymaq üçün həkim yox, siyasətçi olmaq lazım idi. Buradan da bəzi dostlar, jurnalistlər sual verirlər ki, plan B nə idi? Yəni, gerçəkdən mi Ağ Evin plan B-sində Türk var idi? Bəli, Türk var idi. Ağ Evin, deməli, plan A-sı, B-si, C-si var idi. Bilirsiniz ki, bu Avropada bizim kimi bir ideyanı atıb bir planla getmirlər. Onlarda variantlar var. Bir variant baş tutmazsa, digərini onun yerinə qoyarlar. Ağ Evdə belə bir plan işlədi. Bu plan haradasa, demək belə, 16-yı davam etdi. Əslində, 62-ci Şahın Ağ İnqilabından başladı. Ona da toxunacağım. Nədən Xomeyni Ağ Ev seçdi? Deməli, belə idi. Birinci Xomeyni gəlirdi plan A-da. Əgər baş tutmazsa, Molla'da da ipini sunuldu, yığın olunmaz. Sonra ikinci plan, deməli, Ərdəbilli Musəvi idi. Ərdəbil İmam cüməsi götürülürdü. Amma Ağabeyin üzərində o qədər də iş aparmırdı. Nədən? Çünki fanatik deyildi. İnqilabı etmək üçün fanatik lazım idi. Yəni, Ağabeyin nə deyirsə, onu icra edəcəkdi İranda. Bu variant var idi. Üçüncü CD isə yenə şah dururdu. Amma o şah ki, Ağabeyin İnqilab 62-ci ildən sonra İranın neftini və sənayesini milliləşdirmişdi. Düz indi çox detallara getmirəm. Əslində, əvvəllərin sonu müşəddiq hərəkatından gəlirdi sənayenin milliləşdirilməsi, liftin milliləşdirilməsi. Amma bu zaman Avropa və Amerika narazılıq etdi. Müşəddiqi başnazir kimi götürdülər və Şahın özünün də taxtacılaqlayan bir zaman Şah bunlarla razılaşdı. Yəni, bu xarici şirkətləri saxladı İranda. Yəni, bu zaman Ağ İnqilabın içində nə durdu? Bax, bu məsələni açmalıyıq, çünki buradan başladı İranın İslam İnqilabı. Deməli, torpağın kəndirlərə paylanması, qadınların seçib-seçilmə haqqı, yəni dedik, neftə sənayenin milliləşdirilməsi və bir çox mədəni inqilab, Mədəni İnqilabda da uşaq kitabxanaları, uşaq teatrları, yəni çox şeylər var idi. Bəli, bu zaman torpaq sahibləri üsyana başladılar şaha qarşı. Kim idi İranda torpaq sahibləri? Mollalar idi. Əsasən mollalar idi. Və Xomeyni bunların adından şaha bir məktub yazdı. Yazdı ki, biz torpaqlarımızı vermək istəmirik kəndirlərə bir adlar. Bəli. Bir məktubda qadınların seçib-seçilmək haqqı ilə bağlı oldu. Şaha yazdı ki, qadının beyni toyuq beynidir, o siyasətdə iştirak edə bilməz və onun seçib-seçilmək haqqı ola bilməz, ona etiraz edirək. Bundan sonra Xomeyni zindana atıldı şaha qarşı olduğu üçün və burada
Əslən türk sayılır, amma məncə türk deyil. Burada bəzi güneylilər var, yəqin ki, təsdiq edənlər, Təbrizdə olan, Molla, Şəriət Mədari, Xümeyinin önündə. Xümeyinin müəllimi olmuşdu, yalandan şaha bir məktub yazdı. Yazdı ki, Xümeyinin Ayatullahdır, İran dininə görə Ayatullahı edam etmək olmaz və onu bağışla. Bundan sonra bağışlayır, amma ölkədən çıxır və məsələ ondadır ki, indi əsərin içində siz özünüz də görəcəksiniz. Kenaciyə məktub yazır, 63-cü yılın boyabrında və Amerika ilə işləməyə hazır olduğunu bildirir. Lakin, məktub gedəndən 2 həftə sonra, bilirsiniz ki, Amerikada prezidenti terrorlayırlar, öldürürlər. Amma heç inanırsız deyil də, Xomeyni məktubuna görə öldürürlər və gidiş məktubuna yetişmir, çünki onun mahiyyəti haqqında demirlər. Sadəcə bu mesajı verirlər ki, məktub gedir. Yəni, hələ 63-cü ildə Ağ İnqilabda bu şey qoyulur, konflikt qoyulur ki, şahı götürmək lazımdır. Şey planı isə dedik, şah idi. Bəli, burada artıq inqilab olur, məktublaşmalar bitir, Xomeyni gəlir İrana, amma yenə də Amerika bir şərt qoymuşdur. Bu şərti deyim sonra. Tehranda düşürsən uçaqdan və gedirsən Quma. Tehranda qalsan, ordu yenə şahın ordusudur, etibar etmək olmaz. İstənilən vaxtı anti-inqilab şüarları qalxa bilər və inqilab baş tutmaz. Evet. Ya bu da sübut edir ki, inqilabı Amerika edir. Buyurun. Çox sağ olun. Çox sağ olun. İndi biz istəyirik ki, biz bugünkü tədbirimizə. Var. Ya göründüyü kimi ol, ya olduğun kimi görür. Amma Asif Ata deyir ki, göründüyü kimi yox, olduğun kimi yox, mütləqin tələbinə uyğun yaşa. Əslində, əsərlərimi yazarkən Asif Atanın mütləqilik fəlsəfəsinə yüksəlməyə çalışıram. Asif Ata deyir ki, dünya pisdirsə, bunun səbəbkarı insandır. Zaman pisdirsə, yenə bunun səbəbkarı insandır. Cəmiyyət də həmçidir, çünki cəmiyyəti də insan yaradır və şəraiti, zamanı, mühiti insan idarə edir. Yəni, hər şey insandan başlamalıdır. Ümumiyyətlə, yaradcılıq mövzusundan bir qədər demək istərdim. Nədən insan yaradır? İnsan olanla razılaşmır, olan onu qani etmir. Çünki onun daxilində bir mütləq ölçüsü var. Gerçəklikdə onu üzə çıxara bilməsə də, lakin insan bilir ki, o daha böyüyünə nail ola bilər. Nail olmaq üçün gecə gündür çalışır, düşünür, planlar cızır, ideyalar ortalığa qoyur. Bax, əslində bizim olanla razılaşmamağımız daxilimizdə olan mütləqin tələbidir. Daha böyüyünə çatmaq istəyirik. Yaradıcı insanlar, yəni bu adi haldan yüksəyə qalxa bilirlər. İstərsə rəssam rənglər vasitəsilə öz iç dünyasının ruhunu ifadə edəndə, istərsə bir rəqqas hərəkətləri ilə yəni o mütləqin tələblərini üzə çıxarır, nişanələrini gerçəkləşdirir. Bir yazar isə söz vasitəsilə bunları göstərir. Bir atadan misal çəkəcəm, o deyir ki, nəsirdə söz təsvir üçün lazımdır. İnsan əslində nəsr yazanda biraz da rəssam kimi olur. Bilmirəm, bəlkə də sizlərə bu qeyri-adi gələr. Mən yazarkən əslində sözlərlə danışıram yazmamışdan əvvəl. Sözlərin də rəngi var. İnsan bəzi isti-isti əsəri yazır, amma sonradan görürsən ki, hansısa bir söz yerinə düşməyib. Və onu düzənləməli olursan, yerinə düşən söz gözəldir, yerinə düşən sözü tapıb qoymalısan. Qoymasan, məna qədərincə oxucuya çatmır. Buyurun, buyurun.
neden bununla inqilab edə bilməzdi? Dostoyevskinin Şeytanlar romanı var. Bilmiyorum, bu zalda onu okuyanlar var ya yok. Orada Rusya'da inqilabı kim edəcək? Çok garibədir ki, bu əsər 1873-cü ildə çap olunub. Onda elə deyilim, 3 yaşındaydı. Sözsüz 3 yaşında olan uşağı bir inqilabçı kimi göstərmək olmazdı. Ama sonradan Polyak yazısı var. Şeşlov. Nobel mükafatı alıp Polyak'tı, önce Yahudi menşeli. O deyirdi ki, Dostoyevski'nin yarattığı obraz Leyli'nin qohumuydu. Aslında bunu Dostoyevski deyə bilərdi. Çünkü ziyalıydı, aydınıydı. Ve tarihi olayları izledikcə, fəhm vasitəsilə də olsa, o bilirdi ki, müşriklər, Rus kəndlisi inqilab etməyə qadir deyil. Yəni, onda o beyin yoxdur. Ona görə o hesab edirdikdə, o zaman malikçilər hərəkatı var idi, əkinçi qrupu var idi, bu Plixanovun ideyaları. Yəni, o hesab edirdi ki, artıq bunu bir ziyalı edəcək. Və fəhimlə Leninə bənzər bir obrazı yaratmışdı. Əsərdə çox maraqlı bir şey var, rejissor çəkib bəncə olunduqdu şeytanlar əsər əsasında. Qış sarayına hücum olur. Bu detal mənə çox xoşuma gəlir. Deyim ki, İsveçdən mədəniyyət kursunda oxuyanda film, resensiya haqqında rəy yazmalıydı. Mən həmin əsəri götürdüm. Dünya filmlərində inqilabı. Çox qəribədir ki, həmin o filmlər dünya rejissorluğuna böyük bir hədiyyə olub. Köhnə filmdir. Bir uşaq arabasıdır. Uşaq arabası deməli üzü aşağı deyilənə gedir. Hamı Çar Saray hücum edib, bəli, bu araba artıq dünya filminə keçir. Yəni, çox gözəl bir tapıncıdır. Rejissorun böyüklüyü ondadır ki, o detalı göstərə bilir. Yəni, Çarın artıq o, necə deyim, gövrü gedir. Bəli, arabası artıq gedir, uşaq arabası formasında gedir, yeni bir şey gələcək. Qapından artıq danışmıram, sözsüz ki, kitabın girişində də yazmışam, İnqilabla, Bəşərə. Yaxşı bir şey vermədi, bəz etmədi. Nədən? Bir cəmiyyəti sökürlər, digərini yaradırlar, amma insan həmin insandır. Rus kəndisi mənə dəyişmişdi. Leylin deyirdi ki, Plixanov kitab şıqafıdır. İdeyalardır, yazır, qoyur, ora. Plixanov nəzəriyə verdi, teoriya verdi, amma onu şey eləyə bilmədi. Həyata keçirə bilmədi. Leylin onun şuarını uğurladı, torpaq kəndliyə, zavod pavri, fəhləyə, allatdı. Xomeyni, inqilab oldu, Xomeyni gəldi İrana, jurnalist buna sual verir. Sizin iqtisadiyyat haqqında fikriniz nədir? Deyir ki, çox maraqlı bir cümlə daha, dünyada heç bir dağını tutmaz. Deyir, iqtisadiyyat eşyəyinkidir. Mətbuat da bunu yazır. Ama inqilabın əsas məsələsi iqtisadiyyat və insanın rifahı düzəlsin. Yani bu beyin inqilab eləyər mi? Eləyə bilməz. Və əsərin içində də bəzi yerlərdə, məqamlarda bunu göstərmişəm. Fransız inqilabının misyo olunda. Fransa Bürja inqilabından sonra bilirsiniz ki, gilatin yarandı. Gilatini yaradan Paris Üniversitesinin biologiya edirə profesoruydu. Onun familiyasından götürdür həmin balta. Yəni, Eydan Baltasının adı öz başı da orada kəsildi. Fransa parlamentinin bir çox deputatlarının da 1795-ci ildən 1825-ci ilə qədər Paris küçələrində qan su yerinə axdı. Çünki inqilabçılar bir-birlərinin başlarını kəsirdilər. Və Victor Hugo'nun Ölümə Məhkumun Son Günü Perlo de əsərləri var. İnqilabın mahiyyətini anlamaq üçün yetər ki, o iki əsəri dramada var onun içərisində, onu insan oxuya bilər ki, nədir.
Böyük Oktyabr Sosialist İnqilabının nəticələri hamısı bizim gözümüzün qabağındadır. 88-ci ildə yenidən qurma oldu. Bütün kommunistlər bir gecədə çevrilib oldular kapitalist. Amma 70 ildə bunlar kapitalizmə qarşı savaşmışdılar. Deməli, riyakarlıdır da inqilabları yetişdirməli. Və eyni zamanda da İran-İslam İnqilabı. Daha çox onu mən orada təhlil etmişəm. İnsan yetişməyənə qədər İnqilablar dünyaya heç nə verməyəcək və verməyiblər. Deməli, üçüncü kitab, mən istəyirəm sizi çox yorum, ya, lazım deyil, onu da oxuyanda özünüz görəcəksiniz. Üçüncü kitab artıq qanlı orkestrdir, 480 nəfərlik qadın zindanından bəhs edir. Burada otaqlar 30-40 kvadrat metrdir, həmişə 80 nəfər qadın olur. Bəzən rəqəmlər dəyişir, yüksəlir, artır. Bu da nədən ibarətdir? Çünki həftənin çərşənbə, üçüncü və bazar günləri xüsusi edam günləridir. Əsərin deməli, kitabın daha doğrusu belə deyər, üzündə bir cümlə verilir. Müqəddəslik və insanlığa çağırış olan sübh azanının ilk sədası səsləndiyi an sanki zindanın içində saatlı bomba patlayırdı. Bu cümləni mənə deyən 50-dən artıq sualıma cavab vermiş bir güneyli qadındır. Mən deyim ki, müsahibə aldığım insanların heç birinin öz adını olduğu kimi verməmişəm. 100-dən artıq insandan müsahibə almışam, kişi, qadın, dünyanın hər yerində yaşayan insanlardan demək olar. Bəziləri ilə fərdi görüşə bilmişəm, bəziləri ilə Skype, WhatsApp, e-mail vasitəsi ilə. Fərdi görüşdüyüm e-mail vasitəsi ilə həssiz çox suallarıma cavab verən insan bugün zaldadır. Mən ona minnətdaram, var olsun. O əslində mənim, demək olar ki, əsərimin qəhrəbanı Fatmiyə bənzər bir qadındır. Yəni, çox gənc yaşından, 16-17 yaşından zindana düşür, amma oradan çıxıb minmar kimi təhsil də ala bilir, gözəl ailəsi var. Belə bir qadını alışlamaq lazımdır. Və onu təqdim edərəm, olmasa istəmirəm xələl gəlsin. Çünki kiminsə özü dışarıda, hayırda olub, amma ailəsi içərdə olanlar var, gedən, gələn. Yani, mən bilirəm ki, bu əzab da onlar üçün incidirlər. Və nədən orada bir şey deyir ki, azan səslənəndə qadınlar bunu saatlı bomba kimi qəbul edirdilər. Çünki sübh azanından sonra xahəri Zeynəb əsgərləri, zindanda işləyən qadın işçilərə, pastarlara belə bir ad verirlər. Onlar böyük bir sahibə içəri girirlər. Bəzən 30 qadının ismini oxuyurlar ki, bu gecə edam olunacaqlar. Və bundan sonra zindan içində depresiyalar başlayır, bəzi insanlarda sudurqlar, orada hekayətləri yazmışam. Və inanın ki, bunlar hamısı olmuş hadisələrdir. Fantaziya çox az rol oynayır. Düzdür, Komeyni və Leylin obrazında var fantaziya və qara toyuğun yorulması, tutaq ki, vampirdir, sonra idarə etmə təlimlərində. O xüsusi periyonlardır, yəni bu olmalıydı əsərdə. Sənədli əsər deyil, bəyədə əsərdir. Amma ümumiyyətlə hadisələr, edam oyunu, tutaq ki, gecə yarısı 3-4-də nəzarları, edama məhkumların öz məzarlarını qazması, bu hadisələr hamısı olmuş hadisələrdir. Bəzən oxuyanlar mənə belə təhdid dolu məktublar yazırlar, internetdə videolarımın altına olmazlı sözlər yazırlar ki, bu yazıçının fantaziyasıdır, sən zindanda olmuşsan mı? Mən başa düşmürəm. Bir roman yazırsan, əsərin qəhrəmanı çıxır dağın başına, özünü atır oradan. Onun oradan keçirdiyi hissləri sən hiss eləməlisən ki, yazmalısan. Sən öz, məsələ onda deyil ki, sən özünü atasan yerə intihar edəyəsən. Məsələ biraz məntiqsiz görünür mənə belə məsələlər, onların sualları. Deməli, bu zaman deyirlər ki, sübh azamından sonra siyahı oxunanda
Deyirlər ki, hazır olun, günorta azanından sonra qız uşaqlarını gəlib aparacaqlar. Qız uşaqlarını bir saatdır seyir edirlər, bu əmr də Xomeynidən gəlmişdi. Çünki qız uşağı kimi qadın öləndə cənnətə düşür, o da deyir ki, cənnəti bunlara bedava, necə deyim, havayı verməyəcək, belə bir şey. Günorta azanında bunları aparırlar, bir saatdır sonra qaytarırlar, gecə azanında bəli, artıq tamam başqa bir hal. Bütün siyahı okunur, yenə aparırlar, zindanın həyətində bəzən 400-400-dən artıq insanı bir gecədə idam edirlər. Və indi o məzarlar takılır bütün şəhərlərin kənarında, çünki şəhərlər artıq böyüyüb, şəhərlərin kənarında xavəri miyanə var, açsızlar məzarlığı, gizli məzarlar, orada insanlar duylanır, bugün tapılır. Çox, yenə burada detallarına girmək istəmirəm, çox hekayətlər var. İdadə müəllim, istərsinizsə? Bəli, bəli. Bəli. İndi mən istəyirəm ki, burada bir söz deyim, sonra gəlirəm bura. Deməli, əgər biz teatra gəlmişiksə və bugün biz kitabın işindən yığışmışıqsa, əlbəttə ki, bu teatrda deməli, bu kitabda nəsə görəcəksiniz. Biz də bir teatr olaraq bu kitabı bizə təqdim edilər. Biz də onu çox sevə-sevə oxuduq. Və doğrudan da bizi də həyəcanlandıran, bizi də belə duyğulandıran məsələlər oldu. Sonra düşündük ki, biz bu günləri bu tədbirdə bu romanla hansısa bir hissəni sizə teatro ismində göstərməsək mümkün olmayacaq. Və nəyə bizim üçün maraqlı bir epizod var orada. Bəlkə də indi sizin üçün də burada çünki müxtəlif nəslin nümayəndələri var. Müəllif xəyalən imamı gətirir çıxardır bizim azadlıq meydanına. Kitab oxuyanlar varsa bilirlər, oxumayanlar üçün sadəcə bir anotasiya verir. Və imamla inqilabın banisi Vladimir İliç Lenin görüşürlər. Və təbii ki, bu bir illüziyadır, bu bir xəyaldır, bu bir yazıçının fantaziyasıdır. Və biz də düşündük ki, bunu biz sizə necə təqdim edə bilərik? Elə illüziya, xəyal və qrateks kimi. İndi bizim teatrın aktyorları gəlin zəhmət olmasa. Yani, gəlin, keçin yerinizə. Zəhmət olsa yerlərinizə keçin. Hətta biz heç paltarların oxşamağına belə o qədər çalışmadıq. Sadəcə minimalist bir elementlərlə istədik ki, sizə göstərək. Çünki hətta Sovet dönəmində son dövrlər Leylinin obrazını oynayan aktyorlar belə heç onun qrimini eləmirdilər. Çalışırlar ki, Leylinin düşüncələrini göstərsin. İndi yəqin ki, haradasa Xomeyninin də, onun imamlarının da düşüncələrini çatdıran bir yerlər var. Biz də çalışdıq ki, bu romandan kiçik bir hissəni reallaşdıraq və indi onu sizə təqdim edirik. Həm teatrın gənc aktyorları bunu sizə qrateks şəklində nümayiş etdirəcəklər. İstəsəz alqışlaya bilərsiniz. Bakıdakı Azadlıq meydanında qoyulmuş Leninin heykəlinə doğru gəldi. Oktyabr inqilabının banisi ayağının birini qoyub o birini götürəndə qulaqlarına çat verən qranikin xoşagəlməz cırıltısı gəldi. Leninin əlində
İnqilabın atributuna çevrilmiş şapkası yox. Sosialist inqilabının konstitusiyasını gördü. Bu vaxt Lenin də imama baxdı. Lenin səhv gördüyünü güman edib, əlini gözlərinin üstünə aparıb eynəyini çıxartdı. Onu köynəyinin ətəyi ilə silib, yenidən əvvəlki yerinə qaytardı. İmam sınayıcı nəzərlərlə Leninə baxaraq, gözlənilmədən sual verdi. Sən doğrudan Leninsən? Onun sualı sualla qarşılandı. Sən əvvəllər Lenin görmüşsən? Hə, harada o? Kim olanda? Lenin, elədi. Zərblə imamı süzdü. Sənin əsl imam olduğunu nədən bilim? Sizin tayfanın hamısı çatqallı, başı çalmalı olur. Lenin, ey! Nəyə çıxıb eləyəsən ki, sən İslam inqilabının yaradıcısısan, dedi. Bunu təyin eləmək çox asandır. Əlini saqqalına çəkərək qəzəblə dedi. Sən işğalçısan, nəzərə almalısan ki, sən bura gəlməmişdən əvvəl hələ 9-cu əsrdə buradakılar bizim əqidəni qəbul eləmişdilər. Qılınç gücünə. İmamın susacağını zənn edən dünyanın ilk komünisti gülümsədi. Sözdən ötürü müəttəl qalmayan imam da gülümsədi. 1920-ci ildə Bolşeviklərin Azərbaycana 11-ci Qızıl Ordu ilə basqın edib ölkəni işğal elədiyini xatırlananda verdiyi cavab belə oldu. Səninkilər də bir qoşun top tüfənglə əqidə gətirdilər. Lenin sağına soluna oğrun-oğrun göz attı. Bizdən sabahı kimsə yoxdur. Gəl, həqiqəti etiraf edeyim. İmam başı ilə mərkəzi komitənin binasından onlara göz qoyan dövlət işçilərinə işarə elədiyidə bəs onlar komünistdirlər. Bunlar İranda olaydılar, indi bizə baxmazdılar. Fiili boğazları kəndirdə çabalıyırdı. Ağay Leydin, buyur, de, nəyə itiraf eləyəcəydin? Yoldaşım, bura tək mən yox, sən də gəlmişsən. Biz hər ikimiz işğalçı olduğumuzu bildiyimiz halda nədən bu meydanda ideologiyası davası eləyək? Yoldaş imam, bu meydana sən də kitabından gəlmişsən, mən də. İmam Xomeyniyə yalnız deyilənləri başı ilə təsdiqləmək qalırdı. Qoy, səninkini də oxusunlar, mənimkini də. Qoy, beyinləri hansını qavrasa o yolu tutub gedib getsinlər. Beyninin ağıllı və demokratik təkliflərinin arxasında həm də humanizm dayanır, lakin imam saqqalı ələ verən kişilərdən deyildi. O yaxşı bilirdi, komünistlər şirin dillə ilanı yuvasından çıxarmağa qadir idilər. Birdən ikisinin də eyni zamanda oxumaq istəsələr, onda necə? Bu yaxşı olar, o zaman beyinlərində milli ideologiyaya yer qalmaz. İmam, arkasını ona çevirip gitmek isteyerken ötken bir sesle dedi. Yoldaş imam, İran'daki komünistlere benden salam söylüyor. Hükmen, ağay Leylin, hükmen. Onlar gecenin karanlığında yavaş yavaş eğip oldular. Özümə də çox maraqlı yazı gözəl də oynadılar. Əsas detallar çatdırıldı. Burada kimə bir şey çıxdı? Kiməli?
Komeyni Amerikanı komünistlerle korkuturdu. İster 62. ilde, isterse de 88. ilde gelen 16 ilde yazdığı mektuplarda, verdiği mesajlarda hemşe deyirdi ki, Şah Kremlin'e meyillidir. Yani ihtiyatlı olun, geçtiğiniz komünistler İran'da hakimiyete gelebilirler. Şah özü de komünistlerden korkurdu. Şah'la Hümeyni'nin bir farkı var idi. Şah partiyaların sədirlərini, rəhbərlərini zindana atırdı. Tutaq ki, xalq mücahidlərinin rəhbəri Rəcəb xanımı və digərlərini, komünistləri. Amma Hümeyni ucdan tutma. Həm tutaq ki, xalq mücahidlərini, komünistlərini, şahçıları, hamısını elə birbaşa doldurdu zindana. Adi bir şey deyim ki, inqilab olan kimi Komeyn'in birinci işi 80'dən artı İran ordu generalını eydam etdi. Özə çox zülümlə eydam edib, kitabda var orada, gəzdi, axırda Komeyn'in aldığı məktub əsasında gəlir Komeyn'iyə deyir ki, bu biyabırçılıdır, ordu generalı bir günə yetişdirmək olur ki, siz ucdan tutma eydam edirsiniz, o deyir ki, mənlik deyil. Bunu tapşırmışdılar, tapşırmışdılar. Qədi komünist məsələsində, deməli belə idi, komünistlərlə qorxudurdu. Elə bil ki, komünistlər bir demokrat qılıncı kimi Amerikanın başının üzərindən getmişdir. Yəni, burada da olur idi. İnsanları yalnız güclü şəkildə göstərmişəm. İstərsə də imamın qorxduğu ölü hissəsində də bu var. Solçu dinçilər, komünistlər, şahçılar məsələsi və Əli Şəriyyətini kim öldürdü? Bugünə qədər hələ ki açılmayıb. Şahın boynuna yıxırlar, amma mənim yəni orada izah etdiyim ki, məsələdə izah etdiyim kimi Şah bəlkə burada sonuncu variantdır. Orada Müsəvi Varis sualı qoyur. Bunu kim öldürdü? Amerika, İngiltərə, zaten Amerika və İngiltərə qərbi bu məsələdə. Şah mı öldürdü gerçəkdən, Şahın nəyinə lazım idi? Və yaxud Komeyni öldürdü, bu niyə olmasında, bu da ola bilər. Çünki şəriyyətinin ruhani dövlət ideyasını götürmüşdü, amma ideya onun ideyasını, Amerikanın idi, nə də Komeyni ideyasıdır. Əslində, Əli Şəriyyətinin ideyasıydı. Əli Şəriyyət də İngiltərədə universitet tutarmış bir sosiolog idi. Hətta Jean-Paul Sartre onu Şərqin Marksı hesab edirdi sosial düşüncələrinə görə. Lakin Şəriyyət Mədari deyirdi ki, ruhani dövlət qurulmalıdır İranda. Çünki o da şaha qarşı vuruşurdu. Lakin bu qəlbin vasitəsilə olmayacaq. Biz qəlbin texnikasını qəbul edirik, lakin onun o mənimsəmə siyasətini qəbul etmirik. İnqilabdan sonra təkrarən İranı qəlbin caynağına keçirməyəcəyik. Yəni, burada Avropa üçün də, yəni, qərb dövlətləri üçün də maraqlı idi ki, Əli Şəriyyətini ortadan götürmüşdürlər. Əsərdə bəlli şəkildə hər şey açılır, izah edir. Yəni, mən klasiya şəklində deyirəm, sizləri də yorayım. Və dördüncü hissəni də əvvəldən dedik, həyatı tabutda axtaranlar, yəni ölümdən sonraki həyat, insanların dirilini tabuta qoyulması və sonda da əsərin qəhrəmanı tapma öldürülür. Bundan sonra atası akvariumdakı balıqları, qara balıqları götürüb böyük dəryaya buraxır. Çox maraqlıdır. Bundan da bağlı çoxlu suallar alınan dizinfeksiya bölməsi ilə bağlı, sənin baş sonundadır. Gerçəkdən mi olub, yoxsa sənin fantaziyandır? Əslində bu olub, Təbrizdə də olub, sonra İranın bəzi zindanlarında da olub. Sadəcə mənzum əsəri tam bütün olaraq Urmudakı qadın zindanlar yazdığı üçün dizinfeksiya olayını da bura gətirməli oldu. Dizinfeksiya belədir. Hər kəs, ondan qabaq azadlığı bölməsi var, azadlıq haqqında düşüncələr. Bütün zindandakılar və qırandakılar belə gözləyirdi ki, artıq İran-İraq savaşı bitir. Bundan sonra Şah Komeyni amnistiyə ilan edəcək.
herkes bunu beklediği bir halda Kumeni zindanları dezinfeksiya etmeyi tapşırılır ve bir gece bütün zindaniler idam olunur. Şehrin kenarındaki Xaver-i Dünyanede bunlar uygulanırlar. Okuyarken sözsüz ki insana hislere katılır. Özüm de çok ağır məqamlar keçirdim həmin zamanda psixoloji olduğu için. Çünkü artık bunlar 8 il zindanda yatırlar, inqilab başlarından. Herkes gününü sayır. Ve bir gecə təsir ki, gözlənilmədən bütün zindan təmizlənir. Ve burada təsir ki, gözlənilmədən mən müdaxilə edirəm. Ve bizim arkada zindanda eləşən iki aktörümüz var. Mən istəyirəm onları azad edeyim. Buyurun, çıxın zəhmət olmasa. Aktörlar, keçin. Teatrın ben aktörü Ramiz ve Cavi. Teşekkürler. Hoşunuz geldi. O da bir alkış demiş. Çok güzel. Bizim tiyatrın ancak yaraşıklı olanlar. Siz de zamanında çok yaraşıklısınız da. Nece dediniz, nece dediniz? Bir de dediniz, bekleyin. İndi zamanlıktakından da gözeli yaraşıklı. Görüyoruz. Ben çok sefer dökerim, o saat değil. Ha, neyi demek istiyorum? Biz istedik ki meclisimiz, böyle onsuz da kitap, doğrudan da öyle bir meseleye həsr olunur ki, o kitabı da asanlıkla okumak mümkün değil. Onun hakkında danışmak da. Her arada ben istedim ki, biz sadece bir nefes almak da. Çünkü bu danışılan meseleler doğrudan da hakikaten bizim en ağırlı, hem de bizi narahat edilen meseleler. Ona göre burada bir hanım yerleşir. Ve o taraftan bana deyir ki, o sizin personajlarınızdan biridir. Ve siz onu tanıyorsunuz. Ben zahmet olmasa hanım, gelin buraya. Buyurun zahmet olmasa. Gel, benim güzel bacım. Buyurun, ben mikrofonu veririm size. Salam, hoş geldiniz hamıyız. Birinci, Elbro Hanım'a çok teşekkür ederim ki, böyle bir güzel bir gelin ve ağırlı meseleye toxunum. İkinci, qanun nəşriyatı. Biraz mikrofonu yakın satın. Qanun nəşriyatının təşkilatlarıyla ve teatrının aparıcılığıyla bu programın aparmasına memnunum. Ben Elza Bey'in, Elza Hanım'ın müsaade ettiği hanımlar biriyim. Böyle deyelim, 81. ildən mən o türməyə düşüb və o işkəncələrin, o baskıların şahidlərindənəm. Təəssüflə, hələ mən 16 yaşındaydım türməyə düşəndə, bizim zaman 12 yaşında uşaqlarımız evdən olurdu. Yəni, heç 16 ki, səhvdir, 12 yaşında uşaqlar kütləvi şəkildə edam aparırlar. Hamın o həftədə 2 gün, edam günü gibi, bazar günü, çarşəmbə günü, mən şahidlərindən biriyəm ki, bizim, belə deyək də, bənd deyirdik o zaman, bizim o bəndidə elə otaqlarımız 80 nəfər, 60 nəfərdə otaqlar idi. Bizdən xanımlar idi, belə kişilər də o vəziyyətdə. O həftədə 2 dəfə ki, səhər əzanında atları oxuyurdular, cümorta əzanında aparırdılar və axşam əzanına kimi qızları silgə edirdilər öz adamlarına, axşam əzanında da edəm edirdilər. Biz bunların hamısının canlı şahidlərindən... Ona hiclə deyirdilər, ləmi xanım? Hiclə. Hicləyə gönlüsün. Hər şey deyirdilər, ona müxtəlif adlar qoyurdular ona. Və ya məsəl deyirəm, mənim özümü tutulanda mənə verdikləri məsələ buyurdu ki, sən kitab oxuyubsan, qazet oxuyubsan, məktəbdə siyasi fəaliyyət eləyib, reklam eləyibsən öz sevginin partiyasına. Bunun cürmü, yəni mənə istəsəydilə cəza verələr,
ola bilməz idi ki, 6 ay məni taş kamralı zindana aparalar. Buna görə apardılar ki, mən qardaşımın öldürməsinə etiraz edərdim. Qardaşımın onların işkəncələrinin altında öldürüb və mən ona etiraz etdiyim üçün məni 6 ay tək kameralı bir həbsxanaya saldılar. Ondan sonra bir ildə onun ardınla eşikdə 3 ay hükmümün bitməlinə qalaraq məni məhkəmə yapardılar. Və məhkəmədə bir dənə molla, bir nəfər əsgər ki, məni qoruyur ki, qaçmayan bir də mənim. Nə vəkil var, nə başqa bir adam var, nə sənə hətta icazə verirlər ki, sən deyəsən, sizin dediğiniz sözlə düzdür ya düzdür. Yəni, İranın cinayətləri, İranda olan cinayətlər keçən 100 ildə saysız hesabsızdır. Bəşərin cinayətlər, şey, pəhləvi zamanları, o şahın zamanları, şey, bu Cumhuriyyə İslamının zamanları. Amma İslam dövləti təəssüflə, təəssüflə deyə şahın üzünü də ağ elədi. Bu elədiyi cinayətlər əsasında və indi də davam edir. 5 ay bir İranda aksiyalar keçir və hər gün davamı gəlir. Biz... Çox sağ olun, təşəkkür edirik. Biz sizə çox təşəkkür edirik. Biz sizi alqışlayırıq. Başkan Salıqdan qədər romanın qəhrəmanlarından birisiniz və sizi kimi illərlə orada bu zülmü çəkən insanlar olub. Amma biz bu günləri bu romanın ətrafına yığırmışız, müəllifin işığına yığırmışız və istərdik ki, siz davam edəsiniz. Buyurun. Mən bir cinayət edirəm. Məsələnin Mən olar ki, əlindən artıq sualıma yazılı cavab verib. İki dəfə də görüşmüşük. Saatlarla söhbətini davam edib, minnətdaram ona. Bəlkə də yalan olmaz ki, sən əlindən artıq qadının hekayətlərini danışıb mənə. Hiss-hissə, deməli, qanlı orkestr də, üçüncü kitabda vermişəm onu. Əslində bu ən böyük hissəsi də olub, əsərin ağırlıq da oradadır. İnsanın inqilabı, öz evladlarını yeməsi, belə də demək var. Və mən bir şeyə təəssüf edirəm, çox-çox təəssüf edirəm. Nədən desə, haradasa 2008-ci il idi, bir yay yeri zəng gəldi, Hollandiyada danışdım. Yəni ki, Məsumə xanımdan tanıyar, Güney Azərbaycanın milli fəallarından idi. Özü də anası da zindanda olmuşdu, onun anasının da burada obrazı var, onu danışdılar əsasında. Zəng vurdu, danışdı, dedi, izləyirəm kəndi əsədlərini, yəni bir iki fəzmə yaxşı şeylər dedi, səsləndirmirəm. Sonra dedi ki, mən çox istərdim sən, İranda insanların zindanda olduğu bir həyatı yazasam, bunu Güney Azərbaycanlılardan kimsə yazmayır, sən buna qadir olarsan, ya da bir şey kimi qoydu və dedi ki, mənim anamın da saçlarının yer aldığı bir portret var bizim evin divarında, dünyada o yeganə bir portret. Deməli, zindanda evzan çöpünün altında yatan qızlar, öz paltarlarından saç çəkiblər, bəziləri də saçlarından kəsiblər, bir qız portreti toxuyublar. Mən sən, bu əsəri sənə göndərəcəm, bu portreti sənə göndərəcəm, amma bir şərtlə ki, sən o kitabı yazacaqsan. Mən də tamam dedim və sonra da bunu necə yazacam və başladım araşdırmağa, planlar cızdım və demək olar ki, Dünya Ədəbiyyatının zindan romanlarını bir acgözlüklə okudum. Tutaq ki, Dostoyevskinin Ölü Evdən məktublarıdır. Onun çox sevdiyim əsər, mənə çox yardım etdi. Victor Hugo'nun bayaq dediyim kimi Eydama Məhkumun Son Günü, Predator əsəri və digər bu kimi əsərlər, tutaq ki, Müllerin Nəfəs Yerləncəyi, İkinci Dünya Savaşından sonra Rusların Almanları işğal edib işlətmələri, ya o əzablarını sürürlər. Nəsə, bu tip romanları araşdırdım dünya ədəbiyyatında. Amma mənimki necə olacaq? Bu milli təfəkkürlə yazılacaq, yazılarsa, bəlkə də kimsəyə razı
bir şey olmayacak. Necə deyim, qani etməyəcək. Və sonradan Yahudilərin təbliğat xəttini öyrənməyə çalışdım. Çox maraqlı xəttdir. Əgər biz dərdlərimizi təbliğ etmək istəyiriksə, birinci onlardan öyrənməliyik. Çox incə şəkildə öz dərdlərini çatdırırlar və heç vaxtda Alman xalqının ünvanına bir kəlmə demirlər. Pis söz demirlər. Ancaq faşizm, faşizmi böyəcəyirlər. Ona görə də onların iddiaları keçir. Bu baxımdan, ta ki, Yugoslaviya, Almanyanın özündə, Polşa, Çexoslovakiya, İngiltərə, bax bu ölkələrdə olan Yahudilər ki, tutulub, arşivist lagerlərə salınır, yandırılır, ölməyənlərin şahidliyi ilə olan xatirə romanlarını necə deyim, bərçədə. Yüzə qədər demərəm, amma yüzdən aşağı demək olar ki, okudum. Əldə edib, okudum bunları. Və bunlar mənə çox gözəl bir məktəb oldu. Yəni, həm yazıçılıq baxımından özümü yetişdirməyə, həm də ki, milli, tali, yüklü problemimizi təbliğ etməyə yaxşı bir örnək oldu məndən ötürü. Və sonradan demək olar ki, düşündüklərim yerinə yetdi. Bilirsiniz ki, ideya gəlir, sonra ideyanın dəyərli formasını, janrını tapmaq, ona sahib olmaq, yəni təbliğ atmaq. Təbliğat kimi bu işləmə biraz çətindir. Biri var, bəli əsər istədiyin kimi yazırsan, fantaziya bir də var ki, başıra. Millətçilik baxımından bu başqa bir şey. Nəysə, ondan sonra mən bu əsəri oturdum, yazdım və 2014-də iki kitabım kompüterdə pozuldu və 6 il yenə beynimdə bunu gəzdirdim. Birinci hissə, birinci yazdığımdan 3 hekayət qalmışdı və 2021-ci il, demək olar ki, fevral ayının birində, çünki yanvar ayında bir ondan artıq intervyular verdim, çox başım qarışıq idi. Və jurnalistlər də sual verəndə istəyirdilər ki, intervyular götürmə, dedim, yox. Və fevralın birindən mən təcrüddəyəm. Və o təcrüddə oturandan sonra, demək olar ki, 18 ay gecəli gündüzlü bunun üzərində işlədi. Və bitdi. Bitəndən sonra çox qəribədir ki, həmin adam Hollandiyadan Yaqub Güneyli mənə zəng vurdu. Dedi ki, Elincə xanım, sizdən halallıq istəyirəm. Səsi də çox pis gəlirdi. Yəni, mən özümdə təəssüf etdim, ağır xəstə idi. Və həmin adam artıq vaxt tutmuşdur ki, ona yəni, iğnə vursunlar, geçsin. Çox təəssüf elədim. Mən ona dedim ki, mən artıq demək olar ki, romanı bitirmişəm. Birinci nüsxəni də göndərmək istəyirəm. Yəni, çap olunan kimi biraz istədim ruh verim. Amma təəssüf ki, alınmadı. Və əsərin sonunda da göstərmişəm Paştalyonun həmin o tablonu mənə gətirib çatdırması prosesi. Deyirəm. Və sizdə elə bir təəssürat yaranmasın ki, mən burada inqilabçıları, mullaları, İslam inqilabını tənqid edirəm, bunlar pisdir. Yox, burada kommunistlərin dövrəsi var, mücahidlərin də var və üstəlik şahçıların da var. Şah bu, indi demokrat dillərdə şahçılara, onu da durub Amerikada, kazinoda göyə ilanlar şah gələcək bu. Bunları demokrat kimi göstərməyə çalışırlar. Şah o adamdır ki, 1946-cı ilin dekabrında Güney Azərbaycanda bizim milli hökumətimiz devriləndə, o üçün təyyarəçi idi, sənətçilər, profesör. Deməli, qırıcı təyyarəyə minir, Təbrizin üzərini, bax beləcə bombalayır, şumdur. Bu adamdır. Bunu da orada göstərmişəm. Yəni, bizim milli hərəkatda gözümüz dağınıqdan qurtarmalıdır. Nə şahçı, nə şir. Nə kommunistlər, nə də xalq mücahidləri. Yolca xanım, deməli biz bugün çalışırıq ki, hər sizi kifayət qədər dinləyə bilək, həm də tamaşaçılarınızı razı salaq, belə deyil mi? Bax, mən indi sizə bir adamı burada təqdim edəcəm, siz çox sevinəcəksiniz. Azər həkimi, o sizin yoldaşınızdır, məktəb yoldaşınızdır. 6 yaşında. Bəli, bəli. O çox tələsir, istəyir sizə günləri təqdim eləsir. Üzgünlük səbəblərdən həkimdir, də bilirsiniz, həkimlərin həmşə işləri çox olur, gecələr başlayırlar.
Çok sağ olun Adem Hanım. Gerçekten. Bir dakika. Azer Bey, bir dakika Ferhat Bey, biraz yakında çekin de. Bu tarihi makamdı. Sizin yoldaşları görüşürler sahnede. Çok sağ olun Azer Bey. Evet. Doktor çok tersiz de ona göre. Ben size ona göre söhbətinizi kəsməli oldum, üzülü sayın. Buyurun. Bir daha ben bir detalı deyim ki. Buyurun, tamam. Bir de geceler işliyordum. Aha. Sistem üstünde görünetli olurdu. Tercih de Azer doktora zeyn vururdum. Bir, Azer yüreğe mani değil, elametlerde değil, dilim böyle böyle bir yoğun yerimdendi. Yani, bir de telefonla pulsuz mu muayene edildiniz? Pulsuz. Yegane hekim dikimi pulsuz muayene edilir. Sağ sağ olun. Onlar ben de bir kelime diyeyim ama herkesin özür istedim. Elza Hanım, aslında Elza Hanım biz Mədnan Hanım Hüseynova kimi dedik. Diğer müəllim onun atası bizim məktəbin direktoru olub. Ve bizim fizika müəllimimiz olur. Ama fizikadan çok edebiyatı çok sevirdik. Biz sinifde, böyle deyelim, hatıralarımız çoktu. Ben daha çok kimya, biyoloji həvəskarıydım. Edebiyatı da çok sevirdim. Elza Hanım, Mədnan Hanım ama edebiyatı çok sevirdi ve bu seviyeye gelip satmasına göre onun bir şişesi desteği olmayıp sadece öz desteği olur. Özü çok çalışırdı. İhtiyar müəllim bakmayarak ki, məktəb direktöründe atasıydı ama Elza Hanım'ın təsirinde hiçbir rol olmayıp sadece ruhu şad olsun. O mənada deyirəm ki, Elza Hanım özü çalışırdı. Özü gelip seviyeye satır. Təbrik edirəm. Əsərləri çox oxumuşam. Ənqa quşu var. Onu mən xüsusən iki dəfə oxumuşam. Və kiçik əsərdi, amma vaxtım az olduğuna görə digər əsərləri o qədər baxmamışam. O əsər xüsusi əsərdi. Və sən orada doğrudan da belə möhtəşəmdir. Bilməm, kimlərsə oxuyubsa çox böyük ideyalar verirsiniz orada. Təbrik edirəm. Üzümdə ifadə edirəm. Sağ olun. Sağ olun. Yaxşı olsun. Yeri gelmişken deyim ki, dünən Enga Quşu tamaşası da oldu. Doğrudan çok heyretlendim. Güzel de oynamışlar. Entiqa Hanım oradaydı. Çok güzel. Demek ki, Kristen bir sözü bile itirmeden, salmadan uşaqlar büyük bir həvəslə oynadılar. Yani iyi dedim ki, bu yakınlarda İstanbul səhnəsində de oynanacak. Hatta İsveç'de de bana çevirdiler. Yəqin ki, indi orada da. O bunu bir əsər və dostlarına demişəm, son aldığı. Bu bir ildə Azərbaycan, Türkiyə və İranda çap olundu. İndi Qarakalpaq Universitetində bir proje kimi tərcüm olundu özbək dilinə. Rus dilinə çevrildi, İngiliz dilinə və İngiltərədən. Ben mikrofonu vereceğim buradan. Kim idi? Buyurun. Yalın yanan ben istedim yakaladım sesliğe. Aa, Rehana Hanım. Rehana Hanım benim kendini getirdiğim kitabımın hem proje rehberi, tertipçisi, resimleri de özü tertipçisi. Çok büyük bir emek çekti, sponsor oldu. Teşekkür ederim. Hemen nasıl oldu? Salamlayıram. Ben Yılıca Hanım'ın da 200 tanış oldu ve ilk defa tanış olanda bir təsirat yarandı ki, niye bizim Azerbaycan bizim yazarlarımızı tanımırlar? Niye yeterince tanımırlar? Elbette ki tanımlar, onların da müəyyən bir auditoriyaları var ama bugün bildiğiniz kimi kardeş Türkiye'nin yazıcıları, genç yazarları ne kadar arasaçı aradılar, Bakıya gelirler, müəyyən növbələr falan. Ben sonra hanımı tanıyamam. Ama başa düşürüm ki, hayatımda hala beni hanım görmemişim. Bir de
yani bu karakterde böyle bir hanım görmemişim. İdeolojisi tamamıyla farklıydı. Onunla danışıklar bizim saatlerle çekilmez. Allah'ıma çok şükür ederim ki benim yolum, hayat yolunda Eluca Hanım'la ben tanış oldum. Ben herkesten de rica ederim ki herkesten gelin birbirimize destek olan. Bugünkü de teklimatı da Eluca Hanım'ın kitapların teklimatında Facebook'ta nasıl bir sosyal şebekelerde müeyyen olarak paylaşacağız ve bizim de her bizim en azı 500 dostumuz var. Herkesten de biz Eluca Hanım'la biz böyle bir büyük bir destek olabiliriz. Çok sağ olun, hamınızı görmeye çok şadım. Eluca Hanım'a da size mühkem can sağlığı verirsin. Çok şadım. Çok şadım. Sualı olanlar varsa buyursunlar. Kimin sualı var? Necdet Atakinaş olsam, ben de vaktiyle Asilat Salo'da uzak olmuştum. Sizi o vaxta Asilat'ın görüşlerinde görmüştüm, yıkım kanalında. Asilat'ın fikirlerinin burada seslenmesi benim için çok fərqli ve şerefli. Mənim sualım olacaktı ki, vaktiyle Asilat'ın çok değerli bir Güney Azerbaycan mövzusunda uyur akıbetli ile bir ideyası var idi. Ve bu ideyada 6 büyük sözlüdür. Ümumiyyətlə, mübarizə üçün etnik separatizm dediyimiz o bölücülük, tayfaçılıqla mübarizə, qərbçiliklə mübarizə və ictimai formasiyaya qarşı mübarizə. Sualım budur ki, ümumiyyətlə, sizcə bu fəlsəfənin kökü hardan yaranıldı? Türk dünya baxışından, qərb dünya baxışından, yoxsa şərq dünya baxışından? Siz getmiş, əvvəl bilirəm ki, həmişə mənzudlaşdır. Bu sırf Asibata fəlsəfəsindən irəli gəlir və əsərdə də mən ondan o xətdən bol-bol qəhrələnmişəm. Bir dəqiqə icazə verərsiniz, biz indi növbəti görüntümüzü göstərək sizə. Bəli, bəli. Arada istəyirik ki, siz dəyləşəsiniz. Cümlanistler mənə müraciət edəndə, oxucularının çox hissəsi mən Güney Azərbaycanlı saymağa başladılar. Əslində, Kuzey Azərbaycanda doğulmuşam. Və mən boynuma bir aydın kimi düşən yükün altından çıxmaq üçün və təri bütünləşdirmək üçün Güney mövzusundan yazıram. Kimin sualı var? Yaxındasınız, buyurun. Bir şey de ben deyirəm ki, siz şanslısınız. Niyə görə? Mən elə bir kitab içirəm ki, eğer şu kitab bir il bundan da baksın, yəqin ki, onu yandırır. Şimdi ne bilir? Çünkü bu dəqiqəyə İran bize əsli fikrinin göstərdiyi, ona göre böyle kitablar lazımdır. Haqlısınız, bu məsələdə haqlısınız, amma heç kəsin hələ demədiyi bir vaxtda, İranın belə deyil də, qırıncının dalı qabağı kəsən vaxtda mən bunu başlamışdım yazmağa. Nəşirlər oldu ki, hə, məqamına düşdü. Məqamına düşdü, belə demək olar. Bakı Devlet Üniversitesi'ni bizden evvel bitirdi. Ben de hem de fakülte bitirmişim. Familyalarımız da iyi midir?
təhsil aldığımız olacaq da indi, uyğularımız da indi. Bəlkə də bizi, bizim də sual verirəm, həzin deyirəm ki, bəlkə də bizi o duyğular birləşdirir. Nə qədər uzaq olsan da, haradasa deyirlər ki, uzaqda onların ayrıq deyil, yerdiyin ateşlə yanmışda bilək. Mən bugün Salam Şuşam adlı şeylər kitabıma, Cevzir xanıma hədiyə gətirdim. Çox sağ olun, teşəkkür. Dözəlmədim qəhərinə, qəlbimi yıxıb ağladım. Göydə göynəyən buludum, sinəmə sıxıb ağladım. Sevincə ki, qəmdələndə, ümit də üz döndələndə, tanrım şiir göndələndə, özümdən çıxıb ağladım. Kimsə işitməz önümü, sözlə döyüşən günümü, buluddan yuxa könlümü ağladım. Təşəkkür edirəm. Həmçə gəlir. Çox sağ olun. Nurca xanım, burada mən istəyirəm ki, bir nəfərə də söz verim. Olar bir dəqiqə, mən bir söz deyim. Buyurun. Bir dəqiqə, məqamdır. Deməli, Əzizə xanım yazıb ki, mənim ideyam Enqaya, Elucaya çox məralıdır. Deməli, 2013-cü ildə mənim gecikmiş oyuncaq kitabım yayınlandı. Bundan sonra Azərbaycandan, Moskvadan, Finlandiyadan və digər bir neçə ölkədən mənə oyuncaq göndərdilər. Sonra Enqa quşu çap olundu keçən il. Ondan sonra hər səhər yuxudan duranda görürəm ki, WhatsApp-da, mesaj yeri, Facebook çoxlu quş videoları, şəkilləri göndərirlər. İki həftə bundan qabaq işdən çıxmışam, gecə evə gəldim, gördüm WhatsApp-ma bir mesaj gəldi. Açdım, gördüm, nə olsa yaxşıdır. Quş. Yox, düşünün, bir balaca düşünün, vaxt verirəm. Bir dəqiqə var. Mesaj olardı. Nə? Kitab. Mesaj. Kitab. Sonra? Qəfəs. Qəfəs. Sonra? Oyuncaq. Oyuncaq. Oyuncaq 2003-dən gəlir. Eydan ağacı. Kimdir onun? Yaşa ev. Eydan ağacı. Jurnalistikamızın adı. Hamsa tapsa sən tapardın ona. Hə. İndi başlayıblar Eydan ağacı göndərməyə. Dar ağacı göndərməyə. Başlar göndərəm. Hə, göndərəmlər çox qəribədir. 90-cı ildə biz Əli Yalın, Yazovun tankının qabağında durmuş adamları. İndi İranın dar ağacından qorxacaqlar. İran yoxdur, adam ağacının içində. Elucaq, almalar mı mən bir nəfərə söz verir? Hə, mən istəyirəm Aylov. Buyurun. İndi onu siz hamınız görən kimi tanıyacaqsınız, buyurun. Buyurun. Bizim hamımız, mübarək bizim bu yaradığımızın bugünkü mərhələsi kitabı da izləyəm elədim və o kitabın havasını burada aldım. Mən sizə yazmışdım, əməliyyatdan çıxıb elə birbaşa ilan ağzından qurban açıram ki, özüm açmışam bura. Mən sizi uzun illərdir tanıyıram, çox-çox uzun illərdir və Asifatan o müqəddəs görüşlərindən və sonra da bizim mənim bibliografiyamda çox böyük zəhmət çəkdiyimiz elə ən müasir səviyyədə də dünyanın bütün bu sahədə olan mütəxəssislər baxanda ona heyranullah. Əslində sizin yaradıcılığınızı belə izləyirəm həmişə və bu kitabı təbrik edirəm. Sizin bir yaradıcılıq uğurunuzdur və gözəl bir uğurdur. O Borges deyir ki, mən cənnət yerində gözümün qabağına kitabxana, kitabların arasında özümü görürəm. O bir hava olur və o havanı gəlin etiraf eləyək ki, hədsiz sayda çox insanların, o vaxtlar gənclərin deməli, ürəyində, beynində asib ata hazırladı. Mən o deməli, o görüşlərdə sizin qədər olmamışam, ancaq xeyir üstündə iştirak edərkən yadınızlarda, burada da çoxlu deməli, bu fəlsəfi məktəbin nümayəndələri var. Mən bəzən belə bu gidip biografiyamdan sual verəndə, deyirəm, filan yeri, filan yeri, filan yeri demişəm. Həm də Asif Atanın özlərinə İran fəlsəfi akademiyasının məruzunu. Həlçəndə nə qədər dərəcədə buna deməli, səlayətin çatması da deyirəm də düzməsiz qədər iştirak eləməzkən. Ancaq onun şahidiyəm ki, o akademiyanın məruzunlarının hamısı bizim Azərbaycanımızın
deməli, gələcəyin naminə, bugünün naminə, dünya demokrasiya deyilən havası naminə, uğurun naminə çox böyük işlər görürlər. Və onun deməli, bitirmələrindən, o deməli, bir də siz asfət alıq, şad olsun. Mən təbrik edirəm sizin birinci uğurunuzu və ümumiyyətcə bu havanın ki, çox dünyanın bugünkü günlərinin uğurun gəlir və çox bizim hamımızın ürəyindəndir. Bu kitabı mütləq oxuyacaq, çox böyük hörmət və məhəbbətlə sizə də öz şeyləri xoş arzularını bildirirəm. Gələn dəfə onu elə eləyəcəm ki, əməliyyat olsa da olmasa da vaxtında gəlir. Çox sağ olun. Çox sağ olun, Hasan Əlim. Çox çox hizmətlə aramızda. Yadıma bir cümləni saldı. Deməli, biz 4 yıl sizin arxivdə o kitabı işlədik. 2007-ci il fevralın 13-ü idi. Mənim elmi işimin kafedrada deməli, müzakirəsi idi. Xəlil müəllim var bizim fakültədə. Professor o vaxtı dekan idi. Və orada elmi şuranın qarşısında çıxdı, dedi ki, əslində biz elmciyə qarşı bir haqsızlıq eləmişik bu fakültədə. Çox qəribədir, onlar hələm-hələm etiraflarını eləməzlər, nə idisə onu elədi. Dedi ki, onun işlədiyi Paşa Gəldinin bibliografiyası, orada həm də tədris olunur, tədrisdə istifadə olunurdu. Dedi, ondan sonra biz ona yazmalıyıq ki, doktoradı versinlər bu film, dedi. Çünki dedi, biz o kitabı dedi, qabağdan arxaya, arxadan qabağa çox vərəqlədik. Yəni, bibliografik baxımından heç bir səhv tapmadıq. Amma mən sizə deyim ki, gerçəkdən mən o kitabı böyük bir eşqlə işləmişdim. Boynuma düşən bir yükdür idi ki, bunu mənə kimsə tapşırıb eləyəcəm. İçimdən gəldi, Paşa mənim, çünki siz mənim gözlərimi sağaltmışdınız. Sağ olun. Aktyorlarla yazıcıları fərq edirsiniz. Biz həmişə işığı tuturuq, işığın altında dayanırız. Siz həmişə işıqdan qaçırsınız. Bayaqdan işıqdan qaçırsınız, sonra yürümək istədim ki, biraz işıqda dayanar. Və istədim deyəlim ki, bura əlbəttə ki, gələnlərin hamısı ürəyi doludur. Burada dayananların, oturanların əksəriyyəti sizin barənizdə danışmaq istəyir, sualları da çoxdur, fikirləri də çoxdur. Siz də bu günləri ürəyi doludur, bizə çox şeylə danışmaq. Amma elə bir şey deyək, əgər biz bugün hər şeyi danışsaq, bəs kitabı kim oxuyacaq? Necə düşünürsünüz? Çox gözəl bir sual verdiniz. Mənə sual verirlər ki, hansı bir kitabın şəklində, bu nədən bəhs edir? Biraz anafasiya şəklində deyirəm. Sonra deyir, içindəki hekayət nədir? Abla, mən bunu da sənə danışan idim, sonra niyə oxuyub yazırsınız? Mən də ona görə düşünürəm ki, həm də dədələrimizdən bizə yaxşı. Deyirlər ki, hər yaxşı başlayan bir şeyi yaxşı da bitirmək lazım. Və bu günləri gəlin belə deyək də, həm də mən indi arada bir sizdən fərqli olaraq saada da baxmırlar. Mən siz kimi xoşbəxt öyrəm. Xoşbəxt adamlar saada baxmırlar. Amma mən düşünürəm ki, burada yerləşən insanların hər biri şəhərimizin müxtəlif rayonlarına gedəcəklər. Biri Xırdalana, biri Əhmədliyə və bunun üçün də müəyyən mənada vaxt sərf edəcəklər. Gələn görüşü otelə salmalı. Ona görə də, bütün otaqları gələcək. Haa, özür dilerim. Başan tutaq ki, konferans edirlər, bizdə bir şəhərdə. Otelde konferans salında. Qonaqlarla konferans edildiyiniz, sonra gidilmə. Bir salımız razı, öyle deyil mi? Bir salımız razı. Başan tutaq ki, gələn dəfə bu görüşü salacaq otelə. Ben ne deyiz? Əziz qonaqlar, icazə verin bir şeydir. Elbəttə ki, İnsanımızı bilirik. Bilirsiniz, yazmaq adama elə gəlir ki, elə kimsə oturur, başlayır yazmağa. Hətta məşhur rus yazıcısı Anton Pavlov Çexov elə bir misal gətirir. Deyir ki, mən hərdən yazıcılıqdan bezir, təngə gəlir və qətiyyən yazmaq istərdim. Çexov deyir hamısı. Və deyir ki, həmən məqamlarda özündən asılı olmurdu. Adətim üzrə bir kağızı qoydum qabağıma, qələmi götürdüm əlim. Və yazırdım. Mən yazmaq istəyirəm. Yazmaqdan təngə gəlmişəm. Amma
bayırda en güzel bir yağış yağdı. Hava bile sertti. Bir de derdi ki, bir de gördüm ki ben böyle bir romanı, bir paremanı bitiriyor. Ben neyi demezdim? Elbette ki bu günleri biz bu kitabın ışığına yürütmüştük. Bu kitapta ders olunan meseleler doğrudan çok ağırlı, hamısına rahat edilen, hamısı insan kimi, vatandaş kimi sarsıdan meseleler. Ve bir hanım, bak gözümüzün karşısında dayanan bir hanım, eğer bu cesareti özündə tapırsa, belə bir kitap yazırsa, ona sözün əsr mənasında alqışlar. Sonra necə deyərlər, elinizə dağılacaq. Buyurun. Bəli, mütləq imza, yaxınlaşacaqsa aldığınız kitabları imzalayacaqsınız, sonra da ayrılacaq. Mütləq. Hər kəsə təşəkkür edirəm. Var olun ki, dəvətimi qəbul edib gəldiniz. Mən yazdım, öz misiyamı yerinə yetirdim. Bundan sonra oxuma və digərlərinə ötürmək çıxar ki, necə deyim? Təbliğ deməzdim, yəni ki, oxuyub başqasına danışmaq əsasdır bu, nəql etmək, köçürtmək. Bunu arzu edirəm, çünki yazdıqlarımız kitabda qalmasın, ideya orada qalmasın. Biz Leylin dediyi kimi, Plesanov deyili, kitab şiqatı kimi orada duraq. Bizim ideyalarımız, fikirlərimiz yayılmalıdır. Bir də düşünməyin ki, Elcan Talı bütün Azərbaycandan yazdı, Güney Azərbaycandan yazdı, sonra başqa bir yazıcı, şair gələcək yazıcı. Yox, kənarda durmayın. Bu yükün altına hər kəs çiyin verməlidir. Mən verdiyim kimi, digərləri verdiyi kimi. Düşünməliyik ki, orada 40 milyon zindanlarda çürüdür bizim gənclər. Yəni, bir de oxuyanda özünüz görəcəksiniz. Bunu arz edirəm. Çox sağ olun. Mən də sizə deyim ki, bir ay yarımdan sonra siz eğer bu tiyatroya gelseniz, burada eyni mevzuda, eyni meseleyle bağlı bir tamaşanı göreceğiz. Ve bu bizim hamımızın vatandaş borcumuzdur, vicdanı meselemizdir. Çok sağ olun, hamımıza teşekkür ediyoruz. Yarışınızı bir daha alıştırıyoruz. Aktörlara, bu sahneni bizə verənlərə, hazırlayanlara, kitabı çap edən Şahbaz bəyə və ümumiyyətlə olsun hanımlar Leyla hanım. Hər kəsə sizə sonsuz minnətdar olun. Çox sağ olun. Burada sana görsənir. Bir dəqiqə görsənir. Yolcu, mənə də yolda. Kızım tebrik ederim, ben gidirem ben bir daha demeli. Çok canım sağ ol. Sana. Uğurlar olsun. Sonra zenginleşir. Ulan ben yazmak zorunda. Önce bana bolsun. Önce benim diye o kitap. Bu benimkidir. Bu benim de bu değil. Sen buradasın. Hadi gel. Bu şeyin de mesajı yazarsam. Gel. Bir şey. Elcan xanım, kitabı belə göstərsəz, şəkildi çəksəm. Kitabı belə... Mən yazayım. Kitabı üzə tərəf göstərsəm. Baxın. Baxın. Kitabı mənə zəm müddət səhəyəm. Dərnətdə işləmiş. Siz aldınız. Mən də zərif. Sabah vaxtınız var.
prosta baxdım. Bunda Facebook-dan yazıb sonra da baş verməmişəm. Yox, mən bunu deyə bilərəm. Aha. Yəni, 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 yəni,